dəfələrlə müraciət eləmişəm, qaynar xəttə zəng eləmişəm. Hər dəfə bir bahanə eləyib bunun pensiyası ilə. Şəmkir rayonu Yeni Həyat kəndinin sakini Bərmək Məhərrəm Mətləboğlu əlillik pensiyasının kəsildiyini bildirir. Özü və oğlu əlil olduğu üçün ailəsinə əlavə qazanc əldə edə bilməyən kənd sakini onun əlilliyinin yenidən verilməsini istəyir. Salam, sizdən xahiş edirəm bizim ərzəmizə baxasınız. Bizə köməkli diləsin. Mənim yoldaşım 1956-cı ildir, fevralın 17-ci. Oğlum da 83-cü ildir, yanvarın 1-i. Mənim oğlum əlildir. Yoldaşım əlildir. 9 ildir yoldaşım pensiya alır. Psixiatriyə alır. 3 ildir də ki, onkoloji xəstədir. Ora bura gəzirmiş, 2 ildə əməliyyat olunubdur. Mingəçevirdə qoyularda, yoğun bağırsağı götürülübdür. Hal-hazırda da göstərdim. Hal-hazırda bu vəziyyətdədir. Paketi də 4 manatdır. O əlil uşaqdır. Gözünün biri görmür. Psixi xəstədir. Əlim özüm baxıram bu uşağa, bak 39 yaşı var. Onun pensiyasını alıb 110 manat verirlər ona. Onun pensiyasını alıb bu kişinin paketini alırlar. 8 başlı ailədə 8 nəfər ailə üzvümüz var. O mən bunun paketini nə ilə alım ki 7 aydır da hal-hazırda bunun pensiyası kəsib 800 aydır. Dəfələrlə müraciət etmişəm, qaynar xəttə zəng eləmişəm. Hər dəfə bir bahanə eləyib bunun pensiyasını kəsir. Sizdən xahiş edirəm ki bunu işıqlandırasınız, bizə köməkli gələsiniz. Ki hal-hazırda bu adamın üçün paketinin pulu, paketin biri 4 manatdır. Özün də müraciət elə. Xahiş edirəm bizə köməklik eləyəsən. Müraciət edin. Xahiş edirəm bizə köməklik eləyin. Bax bu da məni o operasiya olunmağın barədə sənətlər baxdığa durma. Xahiş edirəm bizə köməklik eləyin. Mən paket almağa mənim pulum yoxdur.